Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Xalq artisti Bəsti Cəfərova koronavirusa yoluxduğu üçün xəstəxanaya yerləşdirilib. Bu barədə aktrisanın qızı Fidan Cəfərova məlumat verib. Bildirilib ki, hal-hazırda aktrisanın vəziyyəti orta ağır qiymətləndirilir. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalana bilərsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.